Esselamu aleyküm Şeyh Allah. Aleyküm selam. Şeyh demi, bu günümüzde bazı ilim tələbələri var, hansı ki Umeyyilərə qoşuldular. Onların indi bu günkündə çıxıb Əhl-i Sünnə sələfi alimlərimizdən istat getirmələri, danışmaları, yəni onların dönməsinə üruzə verir, yoxsa ki onların dönməsi necə olmalıdır? Yəni onlar çıxıb bəyan eləməlidir, çünki uzun müddət ki Umeyyilərin arasında idi, ətrafında azmışlar var idi. Tələbənin dönməsi necə olmalı? Bilirsiniz, qardaşlar, bəyan edir kim ki zəlalət yayıb. Zəlalət fikirləri yayırdı. Gizdin olsa da. Ha, o bəyan eləməlidir. Yəni, onu barədə, məsələn, ha, bu fikirlər var, ətrafında gəzir. Ha, o çıxıb bəyan eləməlidir öz əqidəsi. Bəli, deyir, qardaşlar, mən budur, mən ya böhtəndir, ya demişəm, tövbə eləmişəm, dönürəm. Bak, bu məsələdir, bu məsələdir, bu məsələdir. Mən dönürəm, ha, arxancılığı nə, qəbul eləmək olar. Ancaq, kimlər ki, məsələn, hələ fikirlər daşımayıb, sadəcə olan olub, olan ehtiyacı yoxdur, çıxıb bəyan eləsin. Lakin onların nədir? Onlar, məsələn, sələf alimlərinin istinad eləyər, hərdə xavariclər də eləyir. Hərdən görürsən ki, bəzi qardaşları xavaric, Şefozandan dəlil gətirir və ya Albaniyadan və ya İbn Bazdan. Allahtmaq üçün, baxmayaraq, Albaniyanın da, İbn Bazı da, Şefozanı da, hamısının saray alimi görürlər, heyz alimi və s. və s. Kafir görürlər, murci görürlər, nə gəldi deyirlər. Yəni, sələf alimini istinad eləməyi, o demək deyil, hələm adam sələf olur. Aydındır. Yəni, biz necə? Qoy, istinad eləsin, ən azından o birisilər məsləhət görməsin, elə fikirli adamları. Və ətrafı əgər təmiz olsa, əlhamdülillah, bu artıq dəlildir ki, adam dəyişikliyi var adamda. Amma məsələn bu tərəfdən deyirəm, mən dönmüşəm, gedir təzdən oturur onlarla. Gedir oturur xabaricilərlə və ya mumeyyilərlə, hizbilərlə, hizbilərin cürbəcür növlə. O dönmək deyil axı. Dönmək ətraf da, ətrafından da dönməlidir. Aydındır, bəyan lazımdır. Kim o böyük fikirlər daşıyıb, hə, onlar da bəyan eləmək. Amma bu məsələn elələri var ki, bəyan fikirlər daşımayıb, bilinməyib onların işlə. Şeyh, o bəs o mumeyyi bidətidir. Xavaricilərə qarşı yumuş almaq, sələflərə qarşı həddi aşmaqdır, həddi adilidir. Bunların o fikri. Onlar o bidəti gətirdiklər, tövbə eləyib bəyan eləməməlidir. Yox, bilirsən, orada bilirsən necə deyil. Ola bilsin, onlar özləri, məsələn, xavaricilərə qəbul eləmirlər sadə. Sadəcə susublar, çoxsa. Məsələn, onların arasında olan tələbələr çox susub sadəcə. Müəyyən səbəblərə görə Allah bilir nədir. İndi onlardan belə bəyan eləmək zadı çox belə ehtiyac yoxdur. Sadəcə danışıqlarına baxacağıq, əgər düzəlibsə, onlar məsləhət görməsə, ətrafı təmizlənsə, əlhamdülillah, biz qəbul edəcəyik. Bəyan olunur, kim ki o fikirləri daşıyıb, bildirib. Biz belə deyə bilmərik, biz daxildə də Allah nə fikirləşir insan. Aydındır, Umeyyilər ümumiyyətlə, Umeyyilər elə deyirlər ki, Umeyyilər görə ümumiyyətlə xavaricdan danışmaq düzgün deyil. Mumeyyilə deyirlər ki, əvvəldən dəvət düzgün gedməyib. Hətta məsciddə xavaricilərini çox danışırdılar. Yəni, onlara görə xavaricilər, yəni, xavaricilər yayılırdı. Yayılsa da belə, sən gəlir danışmayardın. Yəni, onların özlərinin ağlı göstərilərdi. Gör ki, bunlar dəvəti daha yaxşıdırlar və s. Və belə şübhə atırlar cəmaata. O avam cəmaata ki, məsələn, bilməyənlərə deyirlər, qana çox danışdı xavaricilər, lazım deyildi. Məsciddə getdi məsələn, belə, belə, belə. Yəni, onlar ümumiyyətlə, çünki səbəblər var. Birinci, onlar meyillidir ki, xavaricilər danışırlar hakimi qarşı, hakimi qarşı çıxmaq istəyirlər, onlar meyillidirlər ona. O fikrə meyillidirlər onlar, bildirməsələr də. Bu səbəblərdəndir. Həmçinin onlar ola bilsin, ola bilsin, elə fikirləşirlər ki, yox ki, onlardan kimisə dəvət edəcək, hansı ki, dəvət eləmirlər, əksin onlar çoxalır. Əksinə, hələn danışa-danışa çoxalıblar. Təsəllən, danışmasaydı nə olardı? Özə biz elə vaxtı danışırdıq ki, meçiddə qardaşlar, Çiçəkistan idi. Çiçəkistandan aparırdılar cəmatı. Düzdür, orada çox qızışmadı. Ancaq Suriyaya nə qədər adam getdi? Biz danışmıyoruz, nə qədər adam əlhamdülə getmədi danışandan sonra. Yəni, olan sözünə görə biz danışmayaq. Susaq. Keçək imam məsələlərindən danışaq, İbn-i Qeym oxuyaq, Riyaz-ı Salihini və salam. Yəni, xavaricilər də bunu istəyir.
Havariciler dedi ki, mənlə döyüş ancaq, sonra mənə qarşı danışdılar. Onlar da işləyirlər avamlar, avam qardaşlığa azdırırlar. Bu ümumi yeli babıdır. O Elxan deyirdi, ümumiyyətlə xavaric yoxdur Azərbaycanda. Xavaric yoxdur. Hətta onun o xalası oludur, əmisi oludur, bilmir nə, axırda qohumlar, onun toyu idi. Toyda, mən toyda məsələn nəsə danışdım, xavaricdən belə yanan vaxtı idi. Toyda nəsə toxundum xavariclara. Sonra götürdü bana spesifik toyda, deyir, bax kimdir şeydə, toyda xavaric var idi, sən xavaricdən danışdın. Dedim, məyər kimsə olmalıdır, Peyğəmbər sallallahu aleyhi ve sellem, xavariclər yox idi, xavaricdən danışırdı. Yəni sizin sözünüzdən elə çıxır ki, Peyğəmbər sallallahu aleyhi ve sellem düz eləməyib dəvəti. Aydındır, şərt deyil, onlar olsun, hətta onlar olmayanda da danışmaq lazımdır. O təhlükəyə görə, təhlükəli fikirlər olduğuna görə. Aydındır qardaşlar, onu görə mumi yeliyi başa düşmək lazımdır. Mumi yeliyi gizli, hizbili idi, gizli xavaricdi idi. Sadəcə onlar izhar eləmirlər özlərin belə. Bəzi qardaşlar da, avam qardaşlar Allahınla gedirlər, bəzilər dönür, bəzilər otururlar aralandı, görürlər, yoxdur, doğrudan bunlarda problem var. Şeyx, bu bəzən otururlar belə publikaya, öz aralanda. Siz dediyiniz kimi İbn Qeym Rahmanlığın kitabı, Qəlb Əməllər, Ucub, Kibir, Riya, elə danışırlar bəziyə-bəziyə. Sonra ucaya gedim, qardaşlar alladıb aparırlar. Qardaşlar onların tam içində girəndən sonra görürlər ki, biz sünnəni danışdığımız halda onlar qeybət edirlər. Onlar hələ də, onlar ümumiyyətlə çəkindirməyə qeybət deyirlər. Yəni, məsələn, biri problemdirsə və ya biri problemli adamlarla oturursa, ondan cəmaatı çəkindirirsən, o deyir, sən qeybət elədən. Onlar ümumiyyətlə cəmaatı alladırlar. Qeybət nə vaxt olur, təhzir nə vaxt olur, onlar ayıra bilmirlər. Əksinə çəkindirməyə, sən elm tələbəsisən. Sən ən azından xəbərin var bəzi şeylərdən. Yoxdursa, oxu günə, maraqlan. Çünki ki, ticarət eləyirsən düz deyə öz işində alim var və s. Amma cəmaat səndən soruşur axı, sən məsuliyyət daşıyırsan, sən gərək düzgün cavab verəsən, cəmaat soruşacaq səndən. Hətta əgər soruşmasa belə, sən cəmaatı deməlisən, qardaşlar, bab, belə olun, bu adamlarla oturmayın, bu adamlarla oturun, bu adamlar təhlükə var. Aparırlar bunların fikir aparacaq bura, ən azından bunu deməlisən. Sən deyirlər ki, nə olsun, ayda sənə deyib, bilən nəsə verirlər, sən suskinən belə tərifli olar və ya ən azından suskinən. Sən elm tələbəsin, sən məsuliyyət daşıyırsan, sən cavab verəcəksən qiyamət günü. O nədir? Sən onlardansan, bir qardaş da səndən çəkindirib. Deyib ki, qardaş, onlardandır, ona oturmuyum, ona qulaq asmıyım və düz də deyir. Sən çıxıb deyirsən ki, o qeybət eləyib məndə. Bu qeybət deyil axı. Qeybət nə vaxt olur, nə vaxt olmur, sən elm tələbəsi, sən əgər bilmirsən sənə bunu və üstəlik alladırsan ətrafındakilər ki, mənə qarşı qeybət edirlər, bu qeybət deyil axı, bu əksinə sünnədir, aydındır. Allah razı olsun. Ümumi yerlər şey, ümumi yerlərdə belə bir şey var. Görürsən, cəmaat içində danışanda başlayırlar hakimi təhlükləməyə, belə, hakim belədir, müsəlmandır, belədir, belədir, itaət eləmək lazımdır, amma görürsən ki, bəzi məsələlərə toxunanda özəm başlayırlar narahatçılıq yüzə çıxır. Məsələn, neftdən bizə çatmadı, nə bilim bu, qaz belə oldu, o belə oldu. Yox, bilirsən. Bilirsən ki, axırın bunlarda da var. Yox, bunlar bilirsən, o söhbətlərlə aparırlar da, narazılıq aparırlar. Bu elə bir ki, o, yarhamakal o təsbih var idi, Bağdatda halka-halka təsbih edir, onlar oxşayır bunlar. Bunlar birinci başlayırlar belə şeylərlə. Aydındır, narazılığı gətirirlər, sonra o narazılıq başlayır çoxalmağa. Aydındır, birinci, kim yazıb ki, sənə verməlidir? Birinci, laf verirsə, laf yazır. Vermirsə, yenə. O demək deyir ki, sən danışqinən və s. cəmaat arasında bunu yay, gətir, narazılığı gətir. Hətta Peyğəmbərdən narazı idi, xavariç. Çıxdı, dedi ki, adil ol, qəniməti böləndə. Bu, lan, babalığa belə idi. Bu, sosial mediyada bu dəqiq şeyx, bunlar aktiv olublar. Qustu, bəzi qardaşları alladırlar ki, ki, onlar hakimə qarşı deyil, siz onlara zülüm edirsiniz. Bəzən başlayırlar ki, hakimə itaət babından danışmağa, necə sələflər danışır o cürlə. Amma əlhəmdə, indi qardaşlarımızın çoxusu maşallah ayıqda. İndi necə oldu? Bu söhbətdə başlayanda Şeyx Qamət və onun ətrafında olan qardaşlar deyəndə siz deyirdiniz ki, sabunla mı, sabunsuz mu girirsiniz hakimə, dövlətə. İndi siz özünüz də başladınız girməyə, bu necə olur? Ya ikrah altındasınız,
ya da ki elə şeyh düz deyirmişsə niyə bölündüz? Ha, ondan sonra şey qalırlar belə ki ona haqq bloka. Problemi qalışlar belə. Əhl-i sünnə üsulunu öyrənin və salam. Allah sizə bələcək. İnsan öldürmək daha böyük günahdır, yoxsa bidət daha böyük günahdır? İnsan öldürmək yoxsa bidət? Bidət, bəli. Hər ikisi. Yəni belə qoymayaq da, hansı daha böyükdür. Bidətin də növləri var. Bidətlər. Hə. Bidətin də növləri var. Bidətin də növləri var. Amma yəni bəzi hallarda bidət böyük günah eləyəndən daha təhlükəlidir. Daha zərərlidir müsəlmanlara. Çünki adam öldürən özü üçündür. Amma bidət yayılır axı. Hə, toplumadır. Ona görə bidət daha zərərlidir. Amma təbii ki, hər söz yeri var. Allah sizə bərəkət versin. Mən bir Osman Sarfı qardaşın dərsində bu az, Mustafa Xavaz dərsində. Qardaş dedikdən belə başa düşdüm ki, bir nəhər gətmiş, bəs Əvvad Əvvan, o nəhavət döyüşündə deyir ki, Nəhrivan. Bəli, o döyüşdə. Bəs şeydir, yəni onlar bizim azmış qardaşlarımızdır, Xavar tarafında deyir. Amma deyir, yox. Peyğəmbər salsan deyir ki, onları harada görsəz öldürür də, onu Peyğəmbər salsan deyir. Yəni bunu deməyinə mən belə başa düşdüm ki, yəni Xavarlar müsəlman sayılır. Yox, elə başa düşmüyor. Xavaricilər biz təkfir eləmirik, müsəlmandılar. Çünki Əli bin Əbi Talib Nəhrivan döyüşündə əgər xavaricilər olsaydı, onları öldürəndən sonra malların götürərdi qənimət. Aydındır. Hətta Əli bin Əbi Talibi öldürən xavaric. Mürtəd kimi öldürmədilər. Hət kimi öldürdülər. Bunu göstərir ki, kafir deyildi. Sahabilər yəni təkfir eləmədilər onu. Qisasən öldürdülər. Əli bin Əbi Talibdən soruşdular, sual verdilər ki, onlar kafirdir, yox, küfürdən qaçıblar, münafiqlərdir, yox, nifaqdan da qaçıblar, onlar nəsə yadımda deyil əsər Əli bin Əbi Talibdən. Sonra deyir ki, sadəcə onlar bir tayfadır, bizə qarşı qalxıblar. O qardaş demir, qardaş deyir şey üçün, Siffeyn döyüşündə, Maviyyənin qoşuyun üçün, deyir onlar qardaşlarımızdır. Xavaricilərə qardaşlarımız demir. Xavaricilər üçün deyir ki, sadəcə qövmdir, bizə qarşı qalxıblar, hətta aşıblar. Orada soruşurlar, kafirlər də onlar deyir, yox, küfürdən qaçıblar. Aydın da yox, təkfir eləmirik, təkfir eləmirik.